Yanvarın 4-də Prezidentin fərmanı ilə yaradılmış Qarabağ Dirçəliş Fondu ilə bağlı işlər mərhələli şəkildə həyata keçirilir. Dirçəliş Fondunun Müşahidə Şurasının üzvü Dağlıq Qarabağın Azərbaycanlı icmasının sədri, millətvəkili Tural Gəncəliyevin sözlərinə görə, fond Qarabağın bərpası istiqamətində maliyyə dəstəyinin göstərilməsini və bu sahədə dövlət özəl tərəfdaşlığının inkişafını təmin edəcək. Qeyd edək ki, artıq fondun Müşahidə Şurasının ilk iclası keçirilib, təşkilati inzibati məsələlər müzakirə olunub. Təbii ki, fondun əsas fəlsəfəsi, məqsədi ondan ibarətdir ki, viran qoyulmuş, dağıdılmış torpaqlarımızı tez bir zamanda bərpa etmək, quruculuq işləri aparmaq və beləliklə də vətəndaşlarımızın tez bir zamanda öz dədə-baba torpaqlarına dönməsini təmin etməkdən ibarətdir. Biz necə ki vətən müharibəsi dövründə Ali Baş Komandanımızın rəhbərliyi altında zəfər çaldıq, qələbə əldə etdik və əminəm ki, məhz müharibədən sonraki dövrdə də artıq bu fondun elə timsalında tez bir zamanda Qarabağımızı Cənab Prezidentin dediyi kimi nəinki Azərbaycanın, hətta regionun, dünyanın ən cəlb edici, ən gözəl bölgələrindən birinə çevirəcəyik. Konsepsiya, fəlsəfə bundan ibarətdir ki, tez bir zamanda torpaqlarımızı bərpa etmək, vətəndaşların geri dönməsinə şərait yaratmaq. O ki, qaldı fondun digər sənədləri, digər məsələlər, təbii ki, bunlar müvafiq sərəncamda göstərildiyi qaydada öz həllini tapacaq və müvafiq şəkildə bu məsələlər mərhələli şəkildə, planlı şəkildə həyata keçiriləcək.